haqqına girdiniz. Qazilər qalıb bir qıraqda, bu tüşqalar oturub burada pul dilənir. Zor eləyirəm, nə deyirəm, yaxşı eləyirəm. Heç kəsə aidiyyatı yoxdur, başa düşdünüz. Boy, Allah sən saxla. Ya, danışmaya, danışmaya çıxacaqlar başımızın ortasına. Ehtiyac üçün yığılar başqa şey, yemək üçün yığılar başqa şey. Amma bugün cəmaatı alladılar, mən kişi olacam. Səhərçi gün burada göt oynadılar. Cəmaatı sarıyıblar da konkret. Oturub elə bir minnət qoyurlar cəmaata. Özüm bilərəm, bas bayrə, heç kəsə adiyyatı yoxdur. Ağlayıb cəmaatdan pul yığanda elə eləmirsiniz amma. Tulalar pul yığırlar, gedib qıraqda xərcləyirlər, klublarda, diskotekalarda, sonra da gəlib otururlar burada. Bir aydan sonra yenə başlayacaq, mən yenə tövbə elədim. Mən danışmayayım, sən danışma, kim danışdı? Bu söhür-söhürlərin haqqında tədbir görülüb, ölələrin də haqqında tədbir görülsün də. Bu, əcəb həyat deyib Allah. Mənim haqqımda video çəkən, pox yer mənim haqqımda video çəkən. Çəkən cavablarını da alarlar. Təlif haqqı ilə vırdıram o videonu, mənim üçün problem deyil. Adım çəkilən Lüboy videonu geyim, vırdırım, səhifə gedəcək əllə yaqlı. Tək mən yox, hamı. Bu, təzə çıxıb, hirslənmə yox, dünəmki toyuq bugün mənə dimdi yatır. Sözün düzə çıxəsin, xoşuna gəlmir.